Ötən il aprelin 1-dən icbari tibbi sığorta sistemi bütün ölkə ərazisini əhatə edir. Məlumat üçün bildirək ki, icbari tibbi sığorta dünya səhiyyəsində geniş yayılmış həmrəliyə əsaslanan sosial layihədir və əhalinin tibbi yardım almaq hüququnu təmin edən sistemdir. Bu sistem sığorta hadisəsi zamanı sığorta olunanların xidmətlər zərfi çərçivəsində tibbi yardım almasını təmin edir. Xidmətlər zərfi çərçivəsində təminatı nəzərdə tutulmuş tibbi xidmətlərin göstərildiyi hər hansı hadisə və hal sığorta hadisəsi hesab edilir. Azərbaycanda 2021-ci ilin yanvarın 1-dən isə vətəndaşların əmək haqqından icbari tibbi sığorta haqları tutulur və dövlət tibbi müəssisələrində göstərilən təcili tibbi yardım xidmətlərinin hər kəs üçün əlçatan və ödənişsiz olduğu bildirilir. Bəs paytaxt sakinləri bu xidmətdən yararlanıbmı? Ümumiyyətlə onlar tətbiq edilən sistemin fəaliyyətindən razıdırlarmı? Mövzu ilə bağlı TV Müsavatın əməkdaşları paytaxt sakinləri arasında sorğu keçirib, onların fikirlərini öyrənib. İstifadə eləmişəm bir dəfə. Olmuşam, demək olar ki, mənim ailədə də edənlər var. Bu çox böyük, cəmaat bunu çoxdan gözləyirdi. Xalq gözləyirdi ki, həqiqətən də bu başqa ölkələrdə var idi. Bizdə də olmağı bunun çox gözəldir. Ehtiyac olsa istifadə edəcəm, ehtiyac olmuyor. Məsələn, onun faydaları haqqında eşidirsiniz, yəni? Çox eşidirəm. Mən özüm həkiməm, kifayət qədər məlumatım var. Yararlı mı? İnşallah yaxşı olacaq. Biraz da təkmilləşəcək, laf yaxşı olacaq. Hələ şey eləməmişim. Konkret iş, o ünvanları da mən bilmirəm, haradadır. Bir dənə eşitmişəm ki, 5 nömrəli xəstəxanada var. Faydası odur ki, pulsuzdur da, bu yaxşıdır. Yaxşıdır. Xoşuma gəlir. Əhaləmizə, cəmaatımıza, insanlara xeyri var. Yəni müəyyən xəstəliklər və müəyyən poliklinikalara getmək olur. Hamısı da özəllərdə deyil. Belə yəni pensionerlər üçün, dövlətdə işləyənlər üçün var. Bəziləri var. Deyir ki, sığortadan istifadə eləmişəm. Ondan ötürü nə müharib edirlər, nə qayrılar, nə şükürlər, məlum deyil ama. Nə təqdim eləməlisən də? İşçisən, 100% məlumdur ki, tibbi sığortan var. Hər ay maaşımızdan tuturlar. Amma istifadə eləməmişəm mən indiyə qədər. Heç bilmirəm. Mənim tam belə məlumatım yoxdur onun barədə. Amma mənə belə deyək, həmin o agentlikdən mesaj gəlmişdi ki, biz müəyyən siyahı sizə təqdim edirik. Həmin siyahıdan, xəstəxanalardan birini seçərək müraciət edib xidmətdən yararlana bilərsiniz. Hələ etməmişəm. Dəvət ediblər, ancaq hələ ehtiyac olmayıb, ona görə istifadə edəməmişim.